Mədəniyyət xəbəri ilə tanış olun. Azərbaycan Dövlət Musiqili Teatrı mükafat təsis edib. Azərbaycan Dövlət Musiqili Teatrı mətbuat xidmətindən verilən məlumata görə teatr 105-ci mövsümə yeni başlasa da artıq mövsüm sonuna maraqlı sürprizlər hazırlanıb. Belə ki, teatrda çalışan gənc aktyorların, aktrisaların yaradıcılıq həvəsini, əzmini, istedadını dəyərləndirmək məqsədilə teatrın daxili imkanları hesabına yeni mükafat təsis edilib. Mövsüm ərzində uğurları ilə seçilən gənc sənətçilər ilin ən yaxşı gənc aktyoru və ilin ən yaxşı gənc aktrisası nominasiyası üzrə mükafatlandırılacaqlar. Bundan başqa xalq artisti Afaq Bəşirqızı tərəfindən Bəşir Səfəroğlu adına mükafat da təsis edilib. Bu da mövsümün sonunda ən yaxşı aktyor və aktrisaya təqdim ediləcək.